Aparılan tədqiqatlar yeni nəsil glukokon peptid kimi reseptor agonistlərinin, yəni pi əleyhinə dərmanların glukoza nəzarətindən və çəki itkisindən kənar faydalarını da aşkar edir. ClinicalTrials.gov saytında yayımlanan yüzlərlə tədqiqat getdikcə daha aydın nəticələr təqdim edir. GLP-1 dərmanları ürək-damar, mədə, qaraciyər və böyrəklərin sağlamlığının yaxşılaşmasına səbəb olur. Üstəlik, bu preparatları qəbul edənlərdə psixoloji asılılıq və kompulsiv davranış müsbət dəyişikliklər aşkar edilir. GLP-1 təsiri ilə bağlı hər həftə yeni məlumatlar ortaya çıxır. Son tədqiqatlar isə iltihab, yuxu sağlamlığı və Alzheimer xəstəliyində müsbət nəticələr yayımlayıb. Bundan əlavə, hazırda döş xərçəngi, psoriatik artrit və polikistik yumurtalıq sindromu üçün risk faktorlarına təsiri araşdırılır. Eyni zamanda piylənmədən əziyyət çəkən 6 yaşından 11 yaşına qədər uşaqlarda və 12 yaşından 17 yaşına qədər yeniyetmələrdə preparatların təsiri ilə bağlı araşdırmanın birinci fazası başlayır. 65 yaşdan yuxarı olanlarla bağlı isə tədqiqatlar artıq 4-cü fazaya çatıb.